Star Kids şirkəti və Binəqədi rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə Azərbaycan Uşaqları İctimai Birliyi Uşaq Sığınacaq Evindən körpələr üçün xeyriyyə tədbiri təşkil edilib. Tədbirdə çıxış edən Star Kids şirkətinin direktoru Aygün Əliyeva gələn qonaqları salamladı. Tədbirin təşkilində köməyə olanlara minnətdarlığını bildirdi. Daha sonra körpələr üçün konsert proqramı təşkil edildi. Düşünürəm ki, bugün bizim burada balaca gül balalarımız sevinərək öz doğma yuvalarına qayıdacaqlar. Biz öz növbəmizdə bir Azərbaycan evladı olaraq maksimum dərəcədə çalışırıq ki, onların sevincinə sevinç qataq. Bugünkü xeyriyyə tədbirində Azərbaycan Uşaqlar Birliyi olaraq uşaq sığınacağında qalan balaca sakinlərimiz də iştirak edir. Binəqədi rayonunun ilk tədbiri deyil bu xeyriyyə tədbirləri və bildiyiniz kimi Azərbaycan Uşaqlar Birliyinin nəzdində fəaliyyət göstərən sığınacaq da elə Binəqədi rayon icra hakimiyyətinin nəzd ərazisində fəaliyyət göstərir. Daim Binəqədi rayon icra hakimiyyəti bizə dəstək olub uşaqların hüquqlarının qorunmasında, sənədlərində, məhkəmə işlərində, təhsil məsələlərində, məktəblərə yönəldilməsində. Bu gün də bu tədbirin təşkilatçılarına və Binəqədi rayon icra hakimiyyəti rəhbərliyinə və əməkdaşlarına öz təşəkkürümü bildirirəm Azərbaycan Uşaqlar Birliyi olaraq. Belə tədbirlər çox olsun. Mən öz təşəkkürümü bildirirəm. Şəmistan Fikrətli, Rasim Bəhrami, Dünya TV.